Azərbaycanda akreditə olunmuş xarici ölkə səfirləri, o cümlədən diplomatik korpusun və xarici təşkilatların nümayəndələrindən ibarət 100 nəfərədək heyətin Şuşa səfəri davam edir. Yəni qeyd edeyim ki, onlar hazırda Cıdır düzündədirlər və bu səfərin ikinci sonuncu günüdür. Burada onlara Şuşa şəhəri haqqında, o cümlədən Cıdır düzü haqqında ətraflı məlumat verilir. Hal-hazırda yanımda prezidentin Şuşa şəhərinə təyin etdiyi xüsusi nümayəndə Aydın Kərimov var. Daha ətraflı məlumatı Aydın müəllimdən alacaq. Xoş gördük sizi Aydın müəllim, məhz Cıdır düzündə. Aydın müəllim, xarici ölkə səfirlərinin, diplomatik korpus nümayəndələrinin Şuşa şəhərinə, Cıdır düzünə səfəri necə qiymətləndirirsiniz və bu şəhərin inkişafına necə təsir edəcək? Onu da qeyd eləmək istəyirəm ki, səfirlər məhz Şuşa şəhərinə gəlmək üçün xüsusilə can atırdılar. Çox sağ olun. Biz də burada bizim ölkəmizdə akreditə olunmuş səfirlərin nümayəndələrini burada görməkdə çox şadıq. Bilirik ki, onların da gözlədiyi kimi bizim də gözlədiyimiz bir səfərdir. Yəni, bu səfər bir dəfə də vurgulamaq istəyirəm ki, ümumiyyətlə bu xarici dipkorpusun Azərbaycanın işğaldan azad olmuş ərazilərə təşkil olunmuş səfərləri bizim mühtərəm prezident Cənab İlham Əliyevin uğurlu xarici siyasətin bir tərkib hissəsidir. Yəni, bu öz bəhrəsini verməkdədir. Bu səfərdə bizim ölkədə akreditə olunmuş səfirlər şəhərin tarixini, şəhərin keçmişini, şəhərin apavasını duymağa çalışdılar. Biz onlara müəyyən tarixi məlumatları verdik. Eyni zamanda gələcək planlarımız haqqında bölüşdük. Çünki bu hamını maraqlandırır. Bu da təbiidir. Bildirdik ki, hal-hazırda Şuşa şəhərinin baş planı hazırlamaqdadır. Bu planın hazırlanması ilə paralel olaraq şəhərdə müəyyən işlər də aparılır. İnfrastrukturun yenilənməsi, bir neçə obyektlərin inşası və istifadəyə verilməsi. O cümlədən də xüsusi vurguladıq ki, şəhərin tarixi ərazisində son işğal altında olmuş illər vaxtında, zamanında bərbad vəziyyətdə gətirilmiş, baxımsız vəziyyətə salınmış tarixi abidələrimizin bərpası yolunda bizim qarşımızda duran vəzifələr haqqında danışdıq. Və belə bir hiss etdik ki, bu səfirlərin çox onların marağına səbəb oldu. Onlar çoxlu suallar verdilər bizə. Və bugün bayaq siz qeyd etdiyiniz kimi də biz bu səhər gəldik Cıdır düzünə. Çünki Cıdır düzü Şuşanın ayrılmaz bir hissəsidir. O barədə də danışdıq ki, yəni Cıdır düzünün tarixini də bunları anlattıq və buradan gözəl mənzərələri seyr edirlər hazırda. Aydın müəllim, Şuşa şəhərinin gələcək inkişaf perspektivlərini necə qiymətləndirirsiniz və Şuşa dünyanın turizm mərkəzlərindən birinə çevriləcəkmi? Düşünürəm ki, verilmiş ölkə başçısı tərəfindən verilmiş tapşırıqlar, baş planda veriləcək həllər sözsüz ki, iki əsas amaca, yəni hədəfə xidmət edəcəkdir. Onlardan biri Şuşanın bildiyiniz kimi mədəniyyət paytaxtı statusunda yerini möhkəmləndirilməsi və inkişaf etdirilməsi. Bu, böyük bir məsuliyyətli işdir. Daha sonra ikinci isə hədəfimiz bizim bu şəhəri turizm mərkəzindən çevrilməsidir. Turizm mərkəzindən çevrilməsi üçün ona məxsusi infrastrukturun yaradılması tələbləri var. Yolların çəkilişi gedir, bilirsiniz ki, və getdikcə şəhərdə həm burada Şuşalıların yaşaması və şəhərin inkişafı üçün yaradılacaq şərait, eyni zamanda da turizm potensialının açılmasına xidmət edəcəkdir. Və mən heç də inkar etmirəm ki, yaxın gələcəkdə biz Şuşanı həm mədəni, həm turizm, mədəni turizm, belə deyək, mərkəzlərindən Qafqazın mədəni turizm mərkəzinə çevrilməsinə şahid olacaq. Təşəkkür edirəm Aydın müəllim, çox sağ olun. Çox sağ olun sizə, təşəkkür edirəm.
Qeyd edək ki, müsahibimiz prezidentin Şuşaya təyin etdiyi xüsusi nümayəndə Aydın Kərimov idi. O bizə Şuşa haqqında, o cümlədən diplomatik korpusun Şuşaya səfəri haqqında ətraflı məlumat verirdi. Qeyd edək ki, diplomatların səfəri Füzuli şəhərindən başladı. Onlar Füzulidə aeroportun beynəlxalq hava limanının tikintisi ilə ilk əvvəl tanış oldular. Daha sonra isə onlar 110 kilovoltluq elektrik stansiyasına getdilər və orada elektrik stansiyası ilə ətraflı tanış oldular. Daha sonra diplomatik korpusun səfirlərin Şuşaya səfəri başladı. Onlar Şuşada Şuşa qalası, Xan Qızı bulağı, Saatlı məscidi aşağı və yuxarı Gövhərağa məscidləri ilə tanış olmaq imkanı əldə etdilər. Müsəlman ölkələrinin səfirləri yuxarı Gövhərağa məscidində hətta namaz da qıldılar. Daha sonra xarici diplomatlar Pənahəli xanın sarayının qalıqları, o cümlədən Qazançı kilsəsində aparılan təmir tikinti işləri ilə yaxından tanış olmaq fürsəti əldə etdilər. Qeyd edək ki, diplomatların səfəri bugün, yəni növbəti səfəri bugün sona çatır.